Aman doğrudan Eşref var. Sən nə edirsən Eşref Orxan bəy? Sənə sual verirəm. TikTokda bu qədər insanlara dəstək olanlar var, dəstəkçilər var. Sən niyə yapışmısan ki Eşrefdən? Mən subay qadınam. Mənim həyatımda kimsə ola bilməz. Mən sizdənmi icazə alacağam? Sizdənmi soruşacağam? Siz mənim həyatımdakı insanları müzakirə edib axtarışa mı verəcəksiniz? Bir dənə mənə mi hədiyyə gəlir bu TikTokda? Hə? Sıralamaya gedin baxın qızlar. Mən ayda ildə bir dəfə sıralamaya düşən insanam. Onlar gündə sıralamaya. Gedin elələrini araşdırın da. Nə düşmüsüz əl ayağa? Eşref kimdir, Eşref? Tutaq ki bildiniz Eşref kimdir. Nə evinizə lazımdır kimdir? Nə edəcəksiniz ki? Səbəb nədir? Subay qadınam, ərim yoxdur ki, gedib ərimi evdə qoyub gedib başqa kişi ilə danışım. Mən buradan dövlətimə səslənəcəm. Siz məni tək qadın olaraq qoşursunuz, söydürürsüz, dörtlünü də məni də. Məni şəxsən canlıda deyə bilmirəm, vadar eləyirsiniz nəylərəsə. İmkan vermirsiniz ki, mən uşağımı böyüdüm. Başa düşdünüz?